İlk olarak ben sözü verirdim güzel sözleriyle. Start vereyim. Bizim Balaban Bey, Masa Bey, publistik şair, bir neyse kitapların müellifi. Gəlin bu səhniyə. Səhnədə sizi görək, səsinizi eşidək. Mikrofonu Marif Bey'den alasınız. Təbii ki. Siz de hoş gəlmisiniz bu İcidlər Diyarı Tərtərə. Çok sağ ol Emin Məllim. Teşekkür ederim. Siz harada olsanız biz de oradayıq. Təbii ki. Bilirsən ki, belki özün qeyd elədin. Sənət də öz yerindədir, dostluq, qardaşlıq da öz yerindədir, insanlıq da bambaşqadır. Bir daha çox sağ olun deyirəm, təşəkkür edirəm. Bugünkü verilişimiz bizim Qarabağımızın bütövlüyü uğrunda şəhid olan şəhidlərin il dönümünə təsadüf edir. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların ruhları qarşısında baş əyirəm. Qazilərimizə can sağlığı arz edirəm və vətən torpaqlarının bütövlüyü uğrunda döyüşən bütün döyüşçülərə can sağlığı arz edirəm. Bugün bu sevinci bizə yaşadan var olsun Azərbaycan ordusu, var olsun Azərbaycan ordusunun rəhbəri, var olsun prezidentimiz. Bir daha sizə təşəkkür edirəm. Sənin verilişin çox baxımlıdır. Çox danışmaq olar. Amma istəyərdim ki, mənim ölməz şairim, ruhu qarşısında baş əydiyim Sücəyyət müəllimin o vaxtı şəhidlərə yazdığı bir şeir var. Çox gözəl bir şeirdir. Bu, birinci vətən müharibəsində şəhid olanlara yazılır. Çünki indi şəhid dünyası dəyişib yoxdur. Güllələri mum eyləyən, anınıza qurban olun. Yer kürəsini sirkələyən, sonunuza qurban olun. Alov çatdı dadınıza, isinirik odunuza, o müqəddəs adınıza, sanınıza qurban olun. Harda belə qan içilmiş, qarşınızda dağ keçilmiş, güldən çiçəkdən biçilmiş, donunuza qurban olun. O qadalı qanlı gündən sücayəti bürüyüb çən son nəfəsdə vətən deyən anınıza qurban olun. Allah rəhmət eləsin. Bu şəhid analarının göz yaşları qurusun. Allah bütün elimizə, obamıza sağlamlıq, gözəllik qismət eləsin və bugün biz qürurla deyirik, bütün Azərbaycan, var olsun Qarabağ, var olsun Azərbaycan. Və bugün qəhrəmanlar diyarı Tərtər torpağındayıq. Mən o günkü verilişdə dedim ki, mənim bir neçə Tərtər şeirim var. 93-cü ildə yazmışdım bu şeiri. Qoy sevinsin Mərdoğullu analar, Tərtər adlı coşqun selim var mənim. Görməyənlər nə anlayar, nə anar, dağım, dərəm, qanlı çölüm var mənim. Səngərlərdə dağa döndü dağ oğlu, bu torpaqlar yetişdirib Türk oğlu. Bu diyarın hər cavanı kör oğlu, alınmayan çənli belim var mənim. Qəhrəmandır mənim doğma Tərtərim. Mərd igidlər köməyimiz, arxamız, Tərtər adlı alınmayan qalamız. Heç bir zaman qaysaqlanmaz yaramız, neçə şəhid, neçə ölüm var mənim, qəhrəmandır mənim doğma Tərtərim. Dərələrim qanlı sillə axsa da, mərmi deyib qayalarım laxlasa, Balaoğlanam, Allah özü saxlasa. Müqəddəs ocağım, pirim var mənim, qəhrəmandır mənim doğma Tərtərim. Var olun, bu şehir çoxdur, amma hamısını deyənmədim zamana görə. Təbii ki, vaxt. Təşəkkür edirəm. Söz oldu.
dolaşıq bir fikir gəzir başında. Bağırma basıram buğulu yurdum, canlı torpağımda, cansız daşımda. Həyatdır, gah qurur, gah da uçurur. Birin əzizləyir, o birin yorur. Gəncə şəhərində bir ürək vurur. Nigaran, narahat, qurğun yaşında. Allah sizə həyata rəhmət edəsin. Dəli sizinlə yekunda sağollaşırıq. Gələn həftə inşallah gözəl bir bölgədə, gözəl bir yerdə görüşərik və hər bizə minnətdaram. Bir gözəl bir sözünüzü deyim. Və ansambul, Tərtər Rüsumətən ansambulu, Qarabağın gözəl diyarı, gözəl bir bölgəni nümayiş etdirən ansambul. Sizə eşq olsun, var olun, sizə minnətdaram və yenidən görüşərik inşallah. Emin, çox sağ ol. Təşəkkür eləyirəm. Bu doğma ildə, bu doğma yurtda hər birimizə doğma olan Tərtər torpağında bir daha təkrarən görüşdük və sizin sayənizdə sizə təşəkkür edirəm. Daimi bizi izləyən Dünya TV kanalının daimi izləyicilərinə təşəkkür edirəm. O kanalın rəhbərliyinə və onun bütün iştirakçılarına təşəkkür edirəm. Bizi ekran vasitəsilə dünya tanıdan bizim qardaşlarımıza təşəkkür edirəm. Və bugün mən görsən oturdum və sizdən icaz aldım. Biləsən ki, İmim Məllim, bugün mənim ad günümdür. İstəsən də vəsiqəmi gətirib göstərərəm. Amma gör nə deyirəm, gör nə deyirəm, gör nə deyirəm, gör nə deyirəm. Amma nə amması var. İki ildir mən onu qeyd eləmirəm. Çünki o gəlir, düşür bizim şəhidlərimizin il dönümünə. İnşallah 60 illiyi mən səndən Ağdərənin Kərəmli kəndində. Axı mən sənə demişəm. Bəli, inşallah. Bax, o yol bizim Kəlbəcərimizə, yəni ora gedən yol var, buradan 50 metr o üzrədir. Amma icazə versən, 2 dəqiqəlik bir şeir yazmışam. Kimə yazmışam? Məni ən çox istəyən dostlarımdan biri dedi ki, Efirdə olursan, toylarda olursan, saçın ağarıb, gəl sənin başına xına qoyaq. Xına. Dedim ki, Tanrının işinə qarışmaq olmaz. Ömrün gülşənini, ömrün bağını. Xəzan saraldıqdı, adərdin alım. Sən görən dağlara qar yağır daha, duman çən alıqdı, adərdin alım. Gördüyün bu həyat bir kələymiş. Bir istək, min arzu, min diləymiş. Arz edirəm ki, planış olsun. Ömür yelkən atlı bir küləymiş. İllər aparıqdı, adərdin alın. Bal oğlan, yaş üstə hər gün yaş gəlir. Yüz sözün bircəsi mənə xoş gəlir. Ömrüm payızına artıq qış gəlir. Şair qocalıqdır.
aderdin alın. Hamınıza qocalıq arz edirəm. Qoyu ağsaçlı atalarımız, ağ bir şək analarımız belə gözəl günləri görsün. İnşallah bu növbəti çəkilişimiz Kəlbəcərdə, Laçında, Şuşada bu gözəl məkanlarda olsun. Sizə təşəkkür edirəm. Allah sizi əksik eləməsin. Və gözəl ansambla var olsun deyirəm. Şərəfli qocalaq və kişimdə qocalaq, kişimdə dünyadan keçək. Və bütün tərtərlərə can sağlığı arz edirəm. Emin, bir də bir şey vurğulayıram. Tərtər mənim üçün çox doğmadı. Ömrümün 26 ilini öz vətənimdə keçirmişəm. 30 ildir tərtərdə biz, bu qardaşım, mən, Elzamin, yəni qaşqınçılıqda biz bu məkanı seçmişik. Bura bizim üçün doğmadı. Gör, 26 il orada, 30 il burada. Ya bu tərtərdə elə bir məkan yoxdur, elə bir ev yoxdur ki, biz orada iştirak eləməyək. Qoy bütün tərtərlər var olsun, var olsun qəhrəmanlar, şəhəri tərtərimiz, var olsun Azərbaycan, Qarabağ Azərbaycandır. Bəli, sizinlə sağollaşırıq dostlar. Gələn həftə eyni vaxtda Dəyişilməz kanalda görüşərik. Allah amanında. Canımızla bağlıyım, torpağa bu yer.